Salam dostlar, bugün sizə hər gün istifadə etdiyimiz qəndin tərkibindəki kimyavi qatqılardan danışacağıq. Bu qatqılar bizim mədə bağırsağımızda müxtəlif xəstəliklər yaradır, hətta xərçəngi qədər gətirib çıxarır. Və sonda isə sizə qəndin təmiz üsulla necə hazırlanmasını başa salacağım. Bizdən deməkdir, sadəcə izləyin. Hamımızın gündəlik rasionumuzda şəkər var. Mütəxəssislərin fikrincə, kimyavi tərkibinə görə təmiz saxarozadan ibarət olan şəkərin 95%-dən çoxu insan orqanizmi tərəfindən mənimsənilir. Statistikaya əsasən, hər bir insan il ərzində 17 kg şəkər istehlak eləyir. Azərbaycan da ən çox şəkər istehlak edən ölkələrdəndir. Heç kimə sirr deyil ki, azərbaycanlılar belə demək mümkünsə çayxordur və əksəriyyəti də çayı qəndlə içməyi xoşlayır. Düzdür, zövqə görə çayın yanında müxtəlif mürəbbələr, konfetlər ola bilər. Amma kim çay süfrəsini qəndsiz təsəvvür eləyə bilər ki? Çayı qəndsiz içməyən millət olaraq qənd seçməkdə də mahir kimi əsas problem də elə burdan yaranır. Son zamanlar Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyi dəfələrlə əhalini xəbərdar edərək qənd istehsalında ziyanlı maddələrdən istifadə edildiyi barədə məlumatlar yayıb. Əksər kiçik qənd sexlərində kəllə qənd əldə etmək üçün şəkər tozu qaynadılır. Bu zaman şəkərin rəngi tündləşir. Ona görə də onun ağardılmasına ehtiyac duyulur. Qəndin ağardılması prosesi bundan sonra başlayır. Qurumun həyata keçirdiyi monitorinqlər nəticəsində müəyyən olunub ki, bir çox qənd istehsalı sexlərində insan orqanizmi üçün təhlükəli olan natrium ditonit maddəsi qəndin ağardılması üçün istifadə edilir. Qeyd edim ki, natrium ditonit əsasən tekstil sənayesində və kağız istehsalı müəssisələrində ağardıcı kimi istifadə olunur. Bu kimyəvi maddənin qida məhsullarının istehsalında istifadəsi qanunla qadağan olunub. Dietoloq həkim Leyla Zülfüqarlı Demədi Demə kanalına verdiyi açıqlamada bildirib ki, bu maddənin ən böyük mənfi təsiri kanserogen olmasıdır. Orqanizm üçün yad maddədir. Müalicəyə tabi olmayan xəstəliklər yaradır. Bağırsaqda bir çox xəstəliklərə səbəb olur. Metabolizmanın işinə mane olur. Bağırsaq xərçənginin yaranmasının əsas səbəblərindən biridir. 2018-ci ildə Azad İstehlakçılar Birliyinin apardığı laboratoriya yoxlamanın nəticəsi də Azərbaycan bazarındakı qəndlər haqqında həyəcan siqnalı çalıb. Həmin yoxlamalar zamanı məlum olub ki, kiçik qənd sexlərinin əksəriyyəti qəndin ağardılması zamanı natrium ditonit maddəsindən istifadə edirlər. Qəndin istehsal prosesi barədə azacıq da olsa, məlumatlı olsaq, marketlərdən təmiz qəndi seçmək bizim üçün asanlaşar. Zavod şəraitində qəndin ağardılması prosesi isə bayaq gördüyünüz qaynadılma prosesi kimi deyil. Bunun üçün xüsusi şəkərli sirop hazırlanır. Daha sonra qəlblərə tökülür və sentrifuqa aparatı sayəsində nəmlik çəkilir, qurutmaya verilir. Ən təmiz və insan orqanizmi üçün təhlükəsiz olan texnoloji üsul sentrifuqa adlanan qurğudan istifadə etməkdir. Bu qurğu mərkəzdən qaçma qüvvəsinə əsaslanır. Sentrifuqa, yəni sürətli fırlanma prosesinin hesabına qəndin tərkibindən rəngli maddələr ayrılır və ağ qənd qalır. Hazırda Azərbaycanda sentrifuqa adlı qurğudan İmişlidə yerləşən kəllə qənd zavodu istifadə eləyir. Bu qurğunun tətbiqi zavodda yüksək gigiyenik şərtlərə riayət olunmaqla özünə məxsus dadı və görünüşü ilə fərqlənən kəllə qənd istehsalına imkan verir. Həmçinin zavodda qənd istehsalı digər sexlərdən fərqli olaraq avtomatik qaydada idarə olunan müasir qurğular vasitəsilə həyata keçirilir. Bugün İmişlidəki kəllə qənd zavodunun istehsal etdiyi qəndlər Azərşəkər markası ilə satışa çıxarılır. Beləliklə, sizə qənd haqqında məlumat verdik. Təmiz qəndin və kimyəvi qatqı olan qəndlərin necə hazırlanması barədə məlumatlandırdıq və hazırda əlimdə Azərşəkər adlı qənd və digər kimyəvi üsulla, kimyəvi qatqılarla ağardılmış qəndlər var. Bu qəndlərin fərqini indi mən sizə göstərəcəm. Burada görürsünüz ki, dostlar, bax, işığa tutanda, indi bilmirəm kamerada nə dərəcədə görsənir, görsənmir, kimyəvi üsulla ağardılmış qəndlər də parlaqlıq yoxdur. Azərşəkər qəndində isə bu parlaqlığı, bax, özünüz də aydın şəkildə görə bilərsiniz. Kamera ilə nə dərəcədə görünür, görünmür, onu bilmirəm, amma evdə alıb özünüz yoxlaya bilərsiniz. Sentrifuqa aparatı vasitəsilə ağarılan qəndlər, bax, bu şəkildə parlaqlıq verməlidir. Kimyəvi üsulla isə bu şəkildə rəng alır.
Videonun başında da dediyim kimi bizdən demək də sadəcə qərar sizindir.